Bu gün Xızır Ağın İcra Hakimiyyətinin başçısı Xəzər Aslanovun şəhid atalarını qəbul etməməsinə dair görüntüləri yayılıb. Bundan sonra Xızır Ağın İcra Hakimiyyətinin başçısı yayılan görüntülərə münasibət bildirib. Onun sözlərinə görə video görüntüdəki şəhid ailələrin hər biri qəbul edib. Bildirib ki, qaldırılan bir sıra məsələlər yerindəcə həllini tapıb. Belə ki, şəhid Alif İsayevin qardaşı Cahangir İsayev Xızır Ağın İcra Hakimiyyətinə işlə təmin edilib.